Şəkər xəstələrində sıx rastlanan diabetik neyropatiya sinirlərin zədələnməsi ilə nəticələnir. Bu isə öz növbəsində aşağı ətrafda hissiyat itirilməsi, sağalmayan diabetik yaraların əmələ gəlməsinə səbəb olur. Xəstəlik səbəbilə ayaqlarda ağrı, yanma hissi, qan dövranı və sinir keçiriciliyinin pozulması halları baş verir. Aşağı ətrafda hissiyat öldükcə xəstə zədə, travma, yara, suluq, xora kimi ağrıları hiss etmir və hətta ayağı harası toxunub yansa belə həmin ayaqda hissiyat olmur. STV xəbərə müsahibəsi zamanı həkim alqoloq Gülistan Bayramov bildirdi ki, bu hallar xəstənin günlük həyatına və həyat keyfiyyətinin aşağı düşməsinə səbəb olur. Neyropatik ağrılar dünyada geniş yayılmış ağrı növlərindən biridir və neyropatik ağrının başda gələn səbəblərindən biri diabetik neyropatiyadır. Və diabetik neyropatiya bəzən çox şiddətli halda qarşımıza çıxa bilər və xəstənin həyat keyfiyyətini aşağı salır. Bu da ayaqlarda nə ilə özünü bir üzə verir? Daha çox ayaqda qarışqa gəzmə, keyləşmə, iynə batma kimi ağrı hissləri ilə özünü bir üzə verir. Uzun müddətli və kontrolsuz diabetli xəstələrdə, kontrolu zəif olan xəstələrdə diabetik neyropatiyanın rast gəlmə ehtimalı daha yüksəkdir. Diabetik neyropatiyanın alqologiyada müalicə üsulları mövcuddur. Bunlar normalda konservativ müalicəyə tabi olmayan xəstələrdə və ya konservativ müalicədən imtina edən xəstələrdə biz alqologiyada buna yəni alqoloq müdaxilələrlə diabetik neyropatiyanın simptomlarını azalda bilərik. Həkimin sözlərinə görə neyropatiyanın yaranmasının əsas səbəbi diabet xəstəliyi göstərilsə də, digər xəstəliklər də neyropatiyanın yaranmasına səbəbdir. Səbəblərdən biri diabetdir. Digər səbəbləri də mövcuddur neyropatiyanın. Adi, məsələn, ateroskleroz belə neyropatiya yarada bilər. Yəni, qan dövran pozulması özü də neyropatiya yarada bilər. Diabetik neyropatiya vaxtında istər dərman, istər fərqli üsullarla müalicə edilmədiyində qalıcı olaraq bəzi hisslərin ayaqda itməsinə gətirib çıxardır. Hissiyatın itməsi də zamanla ayaqda fərqli, yəni ayaqların məsələn və ya əllərin və ya fərq etməz dəri əzələ zədələnmələrinə, hissiyatın itməsinə diabetik ayağa gətirib çıxarda bilər. Qeyd edək ki, diabetli xəstələr ayaq qulluğuna, ayaqların təmizliyinə, dərisinin yumşaqlığına xüsusilə əməl etməlidirlər. Xırda narahatlıq halında müayinədən keçməkdə fayda var. Deyilən qaydalara əməl edilmədikdə və həmin xəstələrdə diabetik neyropatiya yarandıqda gələcəkdə ayağın, hətta həyatın itirilməsi halları belə yaşana bilər. Fərid Yusifov, Tapdıq Afətoğlu, STV Xəbər.